Davam edirik. Ukraynanın Xarkov və Slavyansk istiqamətində şiddətli döyüşlər gedir. Nikolayev isə yenidən raket zərbələrinə məruz qalıb. Ukrayna Silahlı Qüvvələri indiyə qədər mindən çox yaşayış məntəqəsini azad edib. Bu barədə Prezident Vladimir Zelenski məlumat verib. Onun sözlərinə görə Ukrayna Silahlı Qüvvələri 1027 şəhəri azad edib. Bundan əlavə Zelenski Ukraynanın müxtəlif bölgələrində onlarla şəhərin raket hücumlarına məruz qaldığını deyib. Bu arada Amerika Birləşmiş Ştatları Ukraynaya əlavə olaraq 50 milyon dollar dəyərində silah və texnika tədarük etməyi planlaşdırır. Bunu Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken deyib.